Sabirabadda yanğın hadisəsi baş verib. Oxazın bölgə müxbirinin xəbərinə görə, hadisə rayonun Əli Kərim küçəsində qeydə alınıb. 1982-ci il təvəllüdlü Hüseynova Xəyalə Tofiq qızına məxsus 200 kvadrat metr sahəsi olan 4 otaqlı fərdi yaşayış evi anidən alovlanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Sabirabad rayon yanğından mühafizə hissəsinin yanğın söndürən maşınları cəlb olunub. Yanğın söndürülüb. Alovun digər tikililərə keçməsinin qarşısı alınıb. Hadisə zamanı ev sahibi Hüseynova üz nahiyəsində yüngül yanıq xəsarəti alıb. O, Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.